Keçmişimizin gələcək nəsillərə tanıdılmasında muzeylərin rolu əvəzsizdir. Belə məkanlardan biri də Azərbaycan Hərb Tarixi Muzeyidir. Qanlı tariximizin təbliğində mühüm rol oynayan muzey 1992-ci ildən fəaliyyət göstərir. Burada ordumuzla bağlı maraqlı eksponatlar sərgilənir. Hərb Tarixi Muzeyində Azərbaycan Milli Ordusunun geyimlərindən ibarət eksponatlar da sərgilənir. Elə hazırda gördüyünüz bu forma 1918-1920-ci illərdə Azərbaycan ordusunun piyada və süvari geyim nümunələridir. Bələdçi Nərminə Şıxverdiyeva deyir ki, muzey daxili və açıq səma altında olmaqla 2 hissədən ibarətdir. 12 zalı var. Burada müxtəlif dövrlərə aid əşyalar, geyimlər, silahlar və bayraqlar nümayiş etdirilir. Ən qədim eksponatlarımız bizim təxminən 100 min il bundan əvvələ aid olan eksponatlarımız var ki, hansı ki bizə Milli Tarix və Etnografiya İnstitutu tərəfindən təhvil verilmişdir və müasir hal-hazır ki, müasir dövrümüzə əhatə edən, son döyüşlərə əhatə edən eksponatlara da rast gələ bilərik. Muzeyə maraq daha gün-gündən daha da çoxalır, daha çox uşaqlar, məktəblilər gəlir, vətənpərvərlik ruhunu oyatmaqdan ötəri, daha çox ziyarət edənlərimiz bizim məktəblər, hətta bağça uşaqlar da muzeyə gəlməkdədir. Bundan əlavə, son dönəmlərdə, müharibədən sonraki dönəmlərdə xarici turistlərimiz də muzeyimizi ziyarət etməkdədirlər. Muzeydə həmçinin vətən müharibəsi qəhrəmanlarına həsr olunmuş güşə mövcuddur. Belə ki, 500-ə qədər şəhidin əşyasının saxlandığı arxiv fonddan yalnız 200-ə qədəri ziyarətçilərin üzünə açıqdır. Hərb tariximizi dərindən öyrənmək istəyənlər üçün bura tez-tez ekskursiyalar təşkil olunur. Qeyd edək ki, muzey həftənin 5 günü saat 9-dan 6-ya qədər fəaliyyət göstərir. Saladin Pirmuradova, Orxan Ağazadə, Teleseher.